həm də göndərmişdim həmin şəxsin eynəkli bir də bir başqa bir fotoydu. Ad soyadını hətta belə bilmirəm. Davamlı olaraq sürəkli olaraq sosial media hesablarına xoşa gəlməz rəylər yazan bir adamdır. Bunu niyə ictimailəşdirirəm? İndi sizə onun səbəbini deyəcəm. Həmin şəxsi də göstərəcəm sizə. Əslində düşünmüşdüm ki, mən başqa formada bunu TikTok hesabımdan necə deyərlər, ictimailəşdirim və ənənəvi qaydada ictimai insanlar necə ki onları sosial şəbəkədə söyənlərin alınlarına müəyyən sözlər yazırlar və s. Amma mən düşündüm ki, buradan bu müraciətim paylaşılacaq. Həmin şəkili zəhmət olmasa paraleldə verin. Paraleldə o şəkili də verin və mən istəyirəm ki, həmin şəkil ekrana gələndən sonra deməli bir müraciətim olacaq. Bəli, söhbət bax bu şəxsdən gedir. Deməli, Bərdə rayonunun Lənbəran kəndindən olduğunu bildirir. Bu adam davamlı olaraq mənim sosial şəbəkə hesablarımda təhqiramiz ifadələr yazıb və yazmaqda davam edir. Sonuncu dəfə Nail deməli Zeynalov blogerlə bağlı bir videom var idi. Təqdir eləmişdim, tənqid eləmişdim və ora xoşa gəlməz rəylər yazıb. Bunu niyə ictimailəşdirirəm sizə deyim. Normalda əslində çox rahatlıqla bu adamı tapmaq olar. Dediyim kimi alnına müəyyən sözlər yazıb sosial mediada paylaşıb tapmaq olar və s. Amma mən göz önünə gətirirəm bəzi hadisələri və görürəm ki, bu kimi insanları hüquq mühafizə orqanlarının ixtiyarına buraxmaq daha məqsəd uyğundur. Çünki bir neçə dəfə oldu, bu belə hallarla rastlaşdım və bəzisi dedi ki, telefon yoldaşımda olub, həyat yoldaşımda, bəzisi dedi övladımda olub, bəzisi dedi atamda, anamda olub və s. Və mən buradan hüquq mühafizə orqanlarının rəhbərlərinə, Azərbaycan Respublikasının Daxili İşlər Naziri, Cənab General Polkovnik Vilayət Eyvazova, digər hüquq mühafizə orqanlarına, Bərdə rayon polis şöbəsinə müraciət edilən bu şəxslə bağlı inzibatimi, nə bilim, hansı qaydada artıq onu siz bilirsiniz, qanun çərçivəsində ölçü götürülsün. Çünki yadınızdadırsa, bax, bir neçə müddət öncə Rəşad Dağlı ilə bağlı, bir daha deyirəm, bir hadisə baş verdi. Təhqir və mübahisə axırda sonuçda bugün Rəşad Dağlı həbsxanadadır, həmin şəxs isə rəhmətə gedib, dünyasını dəyişib. Və mən belə bir halla rastlaşmamaq üçün, qarşılaşmamaq üçün hansısa bir vicdandan kəsat, digər nə bilim, insani keyfiyyətlərdən kəsat bir insanla üz-üzə gəlib məsələləri başqa formada çözməmək üçün və özümü nətər deyirlər, haqlı ikən haqsız duruma salmamaq üçün artıq bu qaydada müraciət edirəm və bu müraciətim həm TikTok səhifəmdə paylaşılacaq, həmin şəxsi də keçib görə bilərsiniz və bir az sonra yəqin o paylaşılacaq və bu şəxslə bağlı bir daha deyirəm Bərdə polis şöbəsinə və bu müraciət edirəm Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyevə bu barədə müraciət etmişəm, fotonu və digər fikirlərimi göndərmişəm. Hətta mən bunu etiraf edeyim ki, adamın yazdığı təhqirlərə qarşı artıq əsəblərimi cilovlaya bilməyib, mən də təhqirlər yazmışam və bu işin heç də yaxşı yerə getmədiyinin fərqindəyəm. Ancaq nəzərinizə onu çatdırım ki, ilk olaraq qarşı tərəf bu addımı atıb və gedişat ora aparır ki, artıq bizim ikimizdən birimiz cinayət törətmək məcburiyyətində qalacaq. Yəni, Bərdə rayonu Lənbəran. Ad olaraq orada mən göndərdiyim fotoda var idi o adamın adı. Bilmirəm, adını belə bilmirəm, amma mən filan kəsəm, nəyəm, gəlməyəm, belə olsun, elə olsun, bu kimi məsələlərdir. Nömrəsini bir neçə dəfə istədim, yazmadı. Və bir daha məni izləyən, indiyə qədər xəbərlərimi az və ya çox dərəcədə oxuyan, bəhrələnən şəxslərdən də xahiş edirəm. Bax, bu videonu, bax, indi bunu hissə şəkilində, kəsik formada paylaşacağım. Bu videonu paylaşın, mənim müraciətimdir Daxili İşlər Nazirinə və Bərdə rayon polis şöbəsinə. Əgər bu formada indi bir çarəsi tapılmazsa, yəqin ki, yazılı şəkildə, belə deyək, müraciətlərimdə olar. Hər halda bizim sosial media hesablarımız yetərincə, yəni izləyicisi olduğuna görə güman edirəm ki, çatacaq bu müraciətim. Və buradan da digər sosial şəbəkə istifadəçilərindən xahiş edirəm. Artıq dərəcədə sizdən xahiş edirəm. Özünüzün ola bilər ki, dəriniz bir işə yaramaz. Amma başqalarını işə salmayın, başqalarına problem yaratmayın. Bir daha deyirəm, bir çox tanınmış ictimai insanlar olub ki, bu kimi adamların, bu kimi canlıların, varlıqların
necə deyirlər, bəlasına gəlib, yəni ya vurub, ya dalaşıb, ya öldürüb, ya nəsə baş verib və bugün onlar azadlıqda deyirlər, bu digərləri də dediyim kimi torpağın altındadır və yaxud da nəsə. Və mən ictimai nüfuzumu nəzərə alaraq, hər hansı belə deyə, hadisə törətmək istəmədiyimi nəzərə alaraq, çünki bu gedişat ora doğru aparır. Bir daha deyirəm, ikimizdən birimiz cinayət törətmək məcburiyyətindədir. Kanalımızın YouTube-da İntiqam Valihoğlu yazırsınız, canlı yayımdadır, canlı yayımdayıq hazırda. Və bax, bu şəxsi tanıyanlardan da kim varsa bizə qoşulan, hazırda bizi izləyən, bu videonu izləyən, artıq dərəcədə xahiş edirəm. Çatdırın, izah edin, başa salın ki, çox yanlış yoldadır, təhqir çıxış yolu deyil, bir daha etiraf edirəm. Adamın təhqirlərinə qarşılıq olaraq müəyyən bir hissədən sonra səbrim dözmədiyi üçün mən də o təhqirlərə artıq yol verməyə başlamışam, bunu danmıram və sabah kimsə durub deməsin ki, sən demirsən o da deyib, xeyr. Bütün o gedişatların hamısını necə başlayıb, hamısını məndə screen variantı var və başa salınsın, gəl gəlib üzrxahlıq eləsin, ya bu mən bu müəssərə ilə bağlı hüquqi müstəvidə, özümün də cəzam nəlisə çəkməyə hazıram, hüquqi müstəvidə, belə deyək, mübarizəmi bu məsələ ilə bağlı davam etdirəcəm. Hüquqi müstəvidə baxılmazsa, artıq mən bir daha deyirəm, müraciət etmişəm lazımı qurumlara. Hüquqi müstəvidə davam etməzsə, bu isə o demək ki, gedişat artıq ikimizdən birimizi cinayət törətməyə doğru aparır. İndi orada nə baş verəcək, orasını deyə bilmərəm. Adı, səhv etmirəmsə bu şəxsin, Bərdə rayonunun Lənbəran kəndindəndir, adını da təqdim eləməyə çalışım, amma təəssüf edirəm ki, səhifənin adında yazılmışdır, Ramazan, Ramazan adında bir şəxsdir, bəli, Ramazan. Artıq çox qeyri-etik ifadələr var dediyi sözlər arasında və yəqin ki, yaxın günlər ərzində bu məsələ hüquqi qiymət verilməzsə, mən məcbur qalıb, tamam, Bərdə rayonunun Lənbəran kəndinə özüm gedərəm. Çünki adam özü dəvət edir, zatən dəvət edir, mən ora kimisə üzərinə hücum etməyə getmirəm. Sadəcə dəvət edib və getmək lazımdır açığı. Yəni, bu mən hansısa bir kiminsə dediyi sözü istəmirəm ki, belə deyə, üzərimi alım. Sadəcə hadisənin böyüməməsi üçün, cinayətlə yekunlaşmaması üçün bu baş verəcək. Və yazılı şəkildə şikayət edin yazırlar. Xeyr, etməyəcəm bunu. Yazılı şəkildə artıq mən Nurlan Əliyevlə bu barədə məlumat vermişəm. Bir daha deyirəm, mən bunu da deyim, məsuliyyətimi kiminsə üzərinə atmayayım. Baş verəcək hər hansı bir hadisənin məsuliyyəti nə qədər mənə aiddirsə, yəni müraciət edirəm və ümid edirəm ki, baxılacaq. Amma bir o qədər də qarşı tərəfə aiddir və Bərdə Polis Şöbəsi, Daxili İşlər Nazirliyi və Daxili İşlər Naziri. Bu qədər. Və ümid edirəm ki, hər kəs mənim nə demək istədiyimi anladı. Artıq bu şəxsin fotosunu ekrandan götürə bilərik. Zatən TikTokda da bu paylaşım ediləcək.